İstidə açıq hava şəraitində işləmək həm işçilər üçün təhlükəlidir, həm də qanunvericiliklə qadağandır. Ancaq bəzi istehsalat sahələrində, xüsusilə də tikinti şirkətləri bu qaydalara əməl etməyərək işçiləri yüksək temperaturda da açıq havada işlədirlər. Bizdə isti soyuq fərq eləmir. Vura bilər səni. Gün vura bilər, orası məlumdur, amma indi Allah'a pənaxta. Əmək qanunvericiliyinə uyğun olaraq işçilərin təhlükəsizliyini təmin etmək məqsədi ilə havanın temperaturu müsbət 41 dərəcədən çox olan isti və açıq şəraitli yerlərdə işləməsinə icazə verilmir. Ancaq əksər şirkətlər işçilərin hüquqlarını pozaraq qaydalara əməl etmirlər. Daha çox da bu qaydalara bəzi tikinti şirkətləri riayət etmir. Çəkiliş yapardığımız müddətdə havanın temperaturu günəş altında 41 dərəcəyə yaxın olmasına baxmayaraq Nərmanov rayonu Xətay prospekti, Nizami rayonu Gəncə prospekti boyunca əksər tikinti obyektlərində işçilərin açıq havada işləməsini müşahidə elədik. Bəzi işçilər isə hüquqlarından belə xəbərsizdirlər. Əgər bunda işləməsə, Azərbaycanda Bakı şəhərində tikinti tikilə bilməz. Qışı külək olur, yayda bab olur. Bilirsiniz neçə dərəcədə işçini işlətmək olar, yoxsa yox? Bilmirəm. Neçə dərəcədə? Neçə dərəcədə işləmək icazə verilmir, bilirsiniz onu? Harbisa 40 dərəcədən yuxarı. Bizlərimizdə hamısı könüllü işləyirlər. Onu gün vura bilər. İsti havada işçilərin istismar edilməsi bir yana, hətta bu obyektdə bəzi işçilər qoruyucu dəbilqələrdən belə istifadə etmirlər. Səbəbini obyektin adını bizə təqdim etmədiyi səlahiyyətli nümayəndələrindən birinə ünvanladıq. Birinin başında bir papağı yox, bir dəbilqəsi yox. Yox, siz nə deyirsiniz, onun başlarına qoyulmadı ki? Kaskası qoyulur, kaska da yanlarındadır. Heç birinin başında yox. Hə, işçidə deyirsiniz, 41 dərəcədə bu kaskı ilə işləmək olur. Təlimat verirsiniz. Təlimat verilir ki, sizdən çox isti olanda özünüzü qoruyun. Necə qoruyun? Siz heç onların dəbilqə ilə təmin eləməmsiniz. Bu sayəyət dövlət nəzarətini dövlət əmək müfəttişliyi həyata keçirsə də, təəssüf ki, qurumdan mövzu ilə bağlı mövqe öyrənməyimiz mümkünsüz oldu. Təbibdən verilən məlumata görə təkcə 3 ay ərzində təcili tibbi yardım xidmətinə gün vurma halları ilə bağlı 57 çağırış daxil olub. Ancaq statistika göstərir ki, bu hadisələrin əksəriyyəti isə tikinti şirkətlərinin rəhbərləri tərəfindən əməyin mühafizəsi qaydalarına riayət edilmədiyi üçün istehsalatda baş verib. Artıq bir neçə gündür ki, ölkənin bütün regionlarında olduğu kimi paytaxt Bakıda da havanın temperaturu bir qədər artıb. Havaların kəskin istiləşməsinə görə ölkə ərazisində bir neçə gün vurma halları da qeydə alınıb. Temperaturun yüksəlməsinə baxmayaraq, bəzi tikinti şirkətləri öz işçilərini yüksək temperaturda da işlədirlər. Hazırda isə paytaxt Bakıda havanın temperaturu müsbət 39 dərəcəni göstərir. Bəs qanunvericiliklə işə götürənlər tərəfindən işçilərin hüquqları bu formada pozularsa işçi o halda nə etməlidir? Vəkil Samir Qasımovun sözlərinə görə istər dövlət, istərsə də özəl müəssisələrdə Nazirlər Kabineti tərəfindən müəyyən edilmiş iş qrafiki təlimata uyğun tətbiq edilməlidir. Söhbət burada məhz iş yerində olan temperaturdan gedir. Ola bilər ki, məsələn, həmin günə sinoptiklər tam müəyyən dərəcə elan ediblər, amma bu kölgədə olan temperatur olduğu üçün əgər işçilər gün altında işləyirlərsə, məhz gün altında olan temperaturdan söhbət gedir. Və ola bilər ki, onların hüquqları pozulduğu üçün onlar hansısa bir xəsarət alarlar, gün vurma və s. hadisələr ola bilər. Bu hadisələr də artıq konkret maddi və mənəvi zərərlə nəticələnə bilər. Həmin zərərlə əlaqədar da həmin işçilər əmək müfəttişliyinə və yaxud məhkəməyə müraciət edərək onlara dəymiş zərərin tam ödənilməsini və təqsirkar şəxslərin məsuliyyətə cəlb olunmasını tələb edə bilərlər. Hidrometeorologlar da belə hava şəraitində günəş altında çox qalmanın insan həyatı üçün təhlükəli olduğunu deyirlər. Ölkə ərazisində müşahidə olunan isti hava şəraiti avqustun 20-sinə qədər davam edəcək. Yaxın günlərdə paytaxtda yağmursuz hava şəraiti gözlənilir. Havanın maksimal temperaturu 37-39, bəzi yerlərdə isə 40 dərəcəyə qədər yüksələcəyi gözlənilir. Bölgələrdə də yaxın günlərdə yağmursuz hava şəraiti proqnozlaşdırılır. Havanın maksimal temperaturu 35-39, Mərkəzi Aran və Naxçıvan Muxtar Respublikasının bəzi yerlərində 41-42, dağlarda isə 27-32 dərəcəlik isti olacağı gözlənilir. Məlumat üçün bildirək ki, işə götürənlər tərəfindən işçilərin sağlam və təhlükəsiz əməyin mühafizəsi şəraitinin təmin edilməməsi halları aşkar edildikdə bu qaydaları pozanlar üçün 700 manatdan 1500 manata kimi cərimə nəzərdə tutulub. Rəşad Vəkiloğlu, Çingiz Kamal, Space Xəbər.